dəş vəəsi yəsi bucağının təm bölənidir. Deməli bu bucaqlardan birinə x desəm, digəri də x olar. COB bucağı 90 dərəcədir, BOA isə 64 dərəcədir. DOB bucağının dərəcə ölçüsünü tapın. Burada biz YOA bucağının 180 dərəcəli açıq bucaq olduğunu görürük ki, verilən bucaqların hər birinin cəmini yazsaq, yəni x + x 2x üstə gəl 90 dərəcə, üstə gəl 64 dərəcə bərabərdir 180 dərəcə olar. Buradan 2x-i tapsaq, 2x bərabərdir 180-dən 90-ı və 64-ü çıxsaq, qalar 26 dərəcə. Deməli x bərabərdir 13 dərəcə alarıq. Və DOB bucağı isə baxın DOB bucağı 90-la x bucağının, yəni bu COD-nin cəmindən ibarətdir. COD bucağını biz x-ə ifadə etmişik, deməli devobib bucağı bərabərdir 13 * 90, yəni 103 dərəcəyə bərabər olar. Doğru cavabımız 103.